yetersen. Ne aşı geldim sen? Sen kuzu gelsin ben de. Mikrofona danışıyorum. Yoldaşımla bağlı. Yoldaşınla bağlı. Evet. Haradaydı yoldaşın? Geçen ayın 5'i çıkıp evden. Ara gelir. Bilinmir, yeri bilinmir, hiç bilmirəm, xəbər yoxdur. Uşağım var, uşağım var. Bəli, uşağım var, evladım da var. Neçə uşağım var? İki evladım var. O xanımdandır, iki evladı. Bir evladım var o xanımdan. Bəs biri hardan? İki evladım var, ailəm. Bu ikinci ailəmdir mənim. İkinci ailəmdir? Bəli. Dəyik ikidir? Bəli, bəli. Çünki bir də görsün, gəllər iki deyirlər, beş çıxır, nə bilim, beş deyirlər. Ya bunlar rəqəmi düzgün bilmirlər ki, iki neçədir, beş neçədir. Ya da ki, gizlədir. Ya da ki gizlədirlər. Yok. Vay, sənə çox qəşəng kostyumun var. Amma səni bəs belə kim geyindirir? Arvad da yoxdur. Özüm. Özün geyinmisən? Bəli. Özüm geyinmişəm. Özüm hal-hazırda işləyirəm. Harada işləyirsən? Sadəcə bir gün sən qapındayım, sabah onun qapısındayım. Bir də iqdə hal-hazırda Xaçmaz Alisevqa kəndində. Hə, o biri elçi gedir, deyir ki, şeydir, oğlun harada işləyir? Deyir, nazirlikdə işləyir. Gələn dəfə məsələn həyə gəlində deyir harda işləyir, indi deyir prezident aparatında işləyir. Sonra harda işləyir, sonra deyir, abalım biz keçən dəfə ilə bu dəfənin arasında nə qədər fərq oldu, o nazirlikdə, burada indi başqa nazirlə, deyir damdır da, qırrıya-qırrıya gedirlər, deyir. İndi sən də onun kimi, sən də onun kimi böyük yerlərin adını çək, damdır da, qırrıya-qırrıya gedirik. İndi buyur əzim, buyur. Ya çox səliqəli deyir kostyumun zadını, üçüncü zadı yerin. Vəkillərimizdən da, özür istəyirəm. Yoldaşım üzü psikik xəstədir. Aha, ruhi əsəb. Bəli, dəfələrlə evdən çıxı gidir. Hara gedir bəs? Axırıncı dəfə mart ayının 5-i çıxıb. Aha. 2022-ci ilin mart ayının 5-ində çıxıb evdən. Ondan bəri gəlməyib. Ta 2022 may ayının 24-ünə kimi bir il, xəbəri bir yox idi. Bir il 5 aydan sonra gəldi çıxıb. Yox, 2022-nin martında çıxıb. Ha, faktiki. Bir il 2 aydan sonra bəli. Da. 15 aydan sonra bəli. Gəldi. Bəli. Yalama polisinə dərhal yerləşir. Haradan tapdılar gəlir? Nabran. Nabrandan? Bəli. Yox, pis yerə getməyir. Nabrandan tapıldı. Dərhal yerləşirildi. Haradan tapmışdılar? Nabranın arasından? İstirahət mərkəzi. Mən heç ağlım başımdaykən istirahət mərkəzinə gedəmdir. Yox. Psixi xəstənətlər gedir. Tək nəyinə gedilməyib. Tək gedilməyib, zavul mənim. Kimsə apar bunu. Peki işlə bağlı gedibdir? İş, güya orada işləmək adı nə idi? Niyə güya ki? İşləməyə də gedə bilməz adam. İşləmək deyəndə ki, zal məlim, rizanətə, o iş əmək qabiliyyəsizdir. Yəni dövlət mi? Əqli yerindədir mi? Yoxsa ümumiyyətlə özünü idarə eləyə bilməz? Bilirsən nə tərdir zal məlim? Belə vurması qırması yox. Bir ağlına nə gəldi o? Yəni uşağı qəti baxmaq ağlında deyil. Onda ruhi əsəb problemi var da. Dəfələrlə yatırıb, üzü pensiya alır, hazırlığında bir dəfə pensiya alır. Pensiya kartı səndədir? Yox. Sən baxmayaraq ki, balaca boysan, belə dıngılın mıngılısan, amma nəsə gözlərindən cin çıxır. Hə, Mənzurə xanım? Adamın deyirəm, Fahim, biraz salaq, biraz. Hə, deyirəm ki, bunun üzünə baxanda gözündən cin çıxır, elə bil ki, belə gər... Deyirəm, bəlkə o qızı, bəlkə bu dəl eləyib salıb çörləri, bunun əlindən qaçıb. Qulaq al, sən evlənəndə elə helə idi. Bəli. Bəs niyə alırdın ki onu? Bilməmişim. Hava bildin ki elədi. Uşaq olandan sonra. Nigahda. Uşaq olandan sonra bildin? Yox, uşaq olmaqla bir iki ay qalmışdı, lakin nigaha gir. Nigaha girəndə sağlamlıq haqqında araş verəndə, həkimlərdən keçəndə dedilər ki, bu qeydiyyatdadır. Onu da bilmişim. Bəs ona görə deyirlər ki, evlənməmişdən qabaq gedin həkimlərə, sonra mı evlənin? Ha, bunlar həkimə gedəndir. Kim gedir həkimə? Siz həkimə gedirsiniz. Bir dənə gedib qan analizi veriblər. Yaxşı adət salıblar da. İndi güya mən sizə bir şey deyim. İndi güya mən sizə bir şey deyim. O qan analizindən ha orada pis çıxsa, yaxşı çıxsa, bunlara kim mane olacaq? Bunlar nə deyəcək? Bunlar güya evlənməyəcək. Atacaqlar qırağa deyəcəklər, boş verir kağızı, gedə evlənək. Güya belə bir qadağa mı var? Seymur mənim, elə bir qadağa var mı ki, məsələn, belə bir analizdə belə bir şey çıxıbsa evlənməyəsiniz? Belə bir şey var mı? Analizin nəticələri açıqlanmasa da, əgər sağlamlıq haqqında araş alınmasa, onda bəli, şəxslər nicaha gedə bilməyəcəklər. Qeydiyyat orqanı onları qeydiyyata almayacaq. Valla bu saat Azərbaycanda nə qədər qeyri-rəsmi nikahda yaşayan insanlar var. Və yaxud sonradan məlum olsa ki, şəxslər nicaha girəndə həmin o araşı almayıblar, bu nikah etibarsız sayıla bilər. Vətəndaşlıq nikahı. Hə.
Arayış yoxsa deməli nikah etibarsız sayılır. Sayıla bilər. Aa, nə gözəl. Bu artıq ailə məcəlisinin tələblərini pozmaqla nikaha girməkdir. Ona bəzi yaxşı, məsələn, hansısa bir xəstəlik varmı ki, məsələn, bu səndə çıxıbsa evlənə bilməzsən. Məsələn, o qədər talisimiyalı evlənənlər var bir-biri ilə. Öyle bir xəstəlik məsələn, var. Məsələn, özdə AIDS xəstəliyi. Özdə bilirlər ki, məsələn, bu da talisimiyadırsa, daşıyıcıdırsa, o da daşıyıcısa, uşaq 100% xəstə doğulacaqdır. Yoxucu xəstəliyi olanda yox, xəstə doğulacaq. Bəli, bəli. Və yaxud da ki, bu gün Azərbaycanda nə qədər cinsi yolla yoluxan xəstəliklər var. Ən qədərdilər. Heç kim özünü qorumur. Onun nəticəsi nə olacaq? Göyə gedib yoxlayırlar onu. Yəni biraz belə şeyləri biz mənə baxı. Ay. Görən ürəyim açılır. Bilmirəm niyə səni görən ürəyim açılır. Saçın zadın da belə qəribədir. Hə. Hə. Bəs birinci arvatanı? Birinci arvatanı zəmir edilmişəm. Niyə? Ondan niyə? Düz gəlmədi. Bəlkə birinci arvatla barışasan. Yox, ailəlidir. Ailəlidir. Bəli. İndi ikinci ilə tapıb barışmaq istəyirsən? Bəli, mən bəli, mən ona görə ki, onun neçə illər üzüm istəyib, üzüm almışam. Nə vaxt nikaha girmişsiniz? Məsələn, nə deyib barışardın buna sevgilinə, həyat yoldaşına? Dur ayağa bir günə, bax o kameraya, bax o birə. Dur, dur da, dur ayağa. Ona çox şeirlər yazmışam. Ya, mən hiss eləyirəm də, mən onu zalim mənim. Gəl, ha, hara gəlsin? İstədi olun kimi, heç kimi istəməmişəm. Şeirin hansı şeiri yazmışdın ona? Ürəyimə vurmusan yara, ürəyimə məhbubə, tək sənsən çarə. Leyli tek ey gözəl sevgilim məhbubə, sevirəm səni, besti gülümlə yatırsan məni. Yarımın yarısı səndədir, mənim ömrümün yarısı səndədir. Aha. Ağlaram hər gecə, yalqızam sənsiz, neynirəm dünyamı sənsiz. Sevgili yolumda alışıb yandım, düşündüm gedirsən, qaytar sandım. Axtardım hər yanı, vəfası sordum, bir cəcək mələkmi həyatım sandım. Bülbül zar zar ağlar çəməndən ayrı, insan deyib gülməzmi yarından ayrı. Can necə yaşasın məhbubə səndən ayrı, aç ürəyini danış, olun dərdana tanış. Qəlbimə batıbdır sevgini oxu, deyirlər boş sədir sevgini çoxu. Hər şey sevgidə yoxudur yoxu, bir vaxt için çıxar sevgilim yoxu. Bundan da geçer bir qafiyem gəlir. Əgər səni atsam bu təmiz həyatım sönsün, bu təmiz həyatım məzarı dönsün. Gördüm qələmi, başladım sözə, dedim qulağın sevgilim. Qulağın zətəniyə Nahidiyə baxıb məhlubiyyə deyirsən, ifrə bax. Çatıram o qara gözə. Əvvəlcə məktubunu oxuz, sonra yaz görüm necəsən axı. Bir də səndən başqasını sevə bilmirəm, inan. Etiraf edirəm, inan ay qız. Özümdən bilmədən vuruldum sənə. Məhəbbət odur ki, özü dönməsin. Elə bir qızı sevsin, onunla parlasın, onunla sönsün. Məhəbbət bağından açıb keçmişəm. Məhəbbət bağından şərar çümüşəm, Xaçmaz şəhərində səni sevmişəm, hayıb ki səndən ayrı düşdüm sevgilim. Dilsiz kağızı dilə gətirdim, əziz sevgilim məhbubə, sənə salam yetirdim. Sənə bir sözüm var, əziz sevgilim, hər keçən əllərə könül bağlama. Əgər mən ölsəm, gecələr, bu gənc yaşında gecələr heç də ağlama. Bəh, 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 bəh. Abi, belə kişidən hansı arvad qaçar? Deyirəm, sənə belə şeir deyən olub? Şeir, yox, deməyiblər mənə. Doğru da deməyiblər. Mənə də deməyiblər elə şeir. Deyir, beyləqan vəziyyətdən zaddan danışan olmuyor. Acı problemlə danışıblar. Kim gəlir problemlə? Tanış mövzudur. Tanış mövzudur. Kim gəlir problemlə danışır, ha? Dərdim var, sərim var, ağrım var, acım var. Bir şeir yaz, bir gözəlliyimi, bir vəsf elə, bir şirinliyimizi bir vəsf elə, deyilən doğrudan, gör necə vəsf eləyir, məhbubəsini necə vəsf eləyir. Gör məhbubəni nətər vəsf eləyir. Məhbubə niyə geçsin səndən belə vəsfdən sonra, belə şeirdən sonra? Valla, məlim, bilmirəm. Yəqin az demirsən də ona şeir. Ayın beşi. Belə üzvəyə durub ona şeir demirsən heç? Heç üz-üzə də demişəm. Doğrudan. İstədiyim vaxtda heç övmə gəlməmişdi ona şeirlər vermişəm. Amma onu qaçırmışam. Üzüm istəyib qaçırmışam. Qaçırmışsan? Bəli, qaçırmışam. Neçə yaş vardı Məhbubən qaçırdanda? 2017-də qaçırmışam, 42-43 yaş. 43 yaşında? Bəli. Və 43 yaşında niyə adamı qaçırdırsan ki, belə əl-ələ tut gedəmirdiniz? Bəli. Vermirdilər sənə. Ay. Mən özüm onu neçə illər istəmişəm. Özüm onu istəyib, özüm almışam. Amma indi bir gün ki, göndə zalim əlim. İnsan
bugün əzab çəkir, zəhmət çəkirsə ailəsinə, uşağına görə əzab zəhmət çəkir. Mən də bugün ailəm uşağım yanında olmayandan sonra mən nəyə yaşayıram, kimsə yaşayıram. Uşaqları da aparır. Yox, uşağım dövlətdədir. Mən də istəyirəm ailəmlə birləşim, dövlətdən, hökumətdən uşağımı götürüm. Vermirlər sənə uşağı. Təkəm deyə, bir birləş, barışın, bir yerdə olun, ondan sonra... Onda səslən də Məhbubiyə, elə bu romantik abı havada. Məhbubə, xaric edirəm, haradasan yer bir deyə, qayıt, qayıt, bir dənə balamızda xatırına qayıt ki, o xəstə mələyimizi gözü yaşlı qalmasın, bağlı qapılarda qalmasın. Düzdür, dövlətimiz sağ olsun, dövlətimizdə olsa da anca valideyni yerin vermir, ananı atanı yerin vermir heç ilə. Ana ata başqa şeydir. Onu evlad olan bilər, olmayan bilmir valideyni nə deməkdirsə. Vallahi billahi ki, mən valideyni olmamış, mən anama atama deyirdim ki, mama bu şeydir valideyn, amma indi görürəm yox. Deyirəm mama, sənə bu bir dənə ağ təlivə qorban olum. Mənə baxıya, bəs... Nə əzab çəkmişsən, amma 19 yaşında atamı itirmişəm. Ata həsrətinə böyümüşəm, amma istəmirəm o babam ata həsrətinə böyüsün. Mənə bax. Mart ayına 15-ə gitmişəm, zəlum mənim yanına. Süleyman, birinci uşağınla danışırsan? Birinci uşağım yanına gidirəm də, gəlirəm də. Neçə vaxt gəlib gəlirsən? Faktim, mən onu 4-cü sinifəcə mənim yanında oxuyub o uşaq. 5-i, 6-cı sinifi, elə bil ki, mənim, mən bu dili keçməmişəm, mən olmuşam Rus əlifbasına. Biraz bu dillər də üzrə görəsən, gid-gid. Dil yox, grafika, latın grafikası, əlif, hərflərin. Ula keçən dərsə yox idi müəllim. İndi sən orada yazılanı oxuya bilirsən, yaxanga yazılan. Bu o dili oxuyuram. Dil deyil o, Azərbaycan dilidir, amma latın qrafikasından. Qrafikasını oxuyuram, amma Azərbaycan qrafikasını yaza bilmirəm. Hə, yaza bilmirsən. Yaza bilmirəm, oxuyuram, yaza bilmirəm. Hə. Mən yazıram Rus əlifbasına. Səslən Məhbubiyə. Məhbubə, haradasan, ayın üçündə kimi zəngi, ayın ikisində kimi zəngi telefonu işləyib, danışmışam. Axırıncı dəfə ona danışanda, keçən ayın 25-26 mən ona danışanda dedi Süleyman, xəstəyəm, vəziyyətim pisdir, onkoloji xəstəyəm, üzü onkoloji xəstədir, silikin, nə əlavə. Onu, qadınlıq, onu mən qaytarmışam, onu ölümlərdən mən qaytarmışam. Ona hətta qardaşlarına zəng elədim ki, bacımızın son nəfəsidir. Sabah bacımız gözün yomsa, yumandan sonra mən sizi qoymayacağım qapıya, indidən gəlin bacımızı görün. Sağ vaxtı gəlmirsinizsə, mən öləndən sonra onun meytini sizə göstərməyəcəm. Gəlmədilər. Onu mən qocamda göz yaşı tükə-tükə, mən özüm aparmışam onu. Onkoloji balinisiyadan, bağışına hamısından, qonaqlarımızdan, xalqımdan, millətimdən üzr istəyirəm. Onu onkoloji balinisiyaya qocağımda aparmışam. Sadəcə üzr soldan düşüb qorxub, qoymayıb. Ondan sonra da dedilər Süleyman, bu belədə dedim, hə, xəstədir. Dedilər, pis o da, buna heç nə edə bilmiyəcək, daha da pozulacaq bu. Bildim. İndi də, axırıncı da mənə danışanda, keçən ay mənə danışanda dedi ki, ayaqlarım şişdi. Vəziyyətim pisdir, həkimdə yanım. Bəs niyə sən yanına gəlmirik? Qorxuram, deyir Süleyman. Evdən çıxmışam, qorxuram, mənə nəsə. Deyəm, ay qız, heç nə eləmirəm. Deyir, ancaq sənə barışsam da, gələcəm polisə. Deyir, birdən bir dənə izahat ver. Deyəm, ay, gəlirəm də. Deməli, sən nəsə eləmirsən də ona? Eləməmişəm, mənim, mən evdə olmamışam. Döyməmişəm onu, vurmamışam. Amma neçə, belə damlamışam, indi ailədə də olardı, siz səhbət olardı. Amma döymək. Döyməmişim, onu neyim vururum, ben ona xəstədir. Neçə dəfələrlə gidib polisə şikayet edir, amma sübuta yetirilmir onun şikayeti. Ailə Qurandan döymüşsən, neçə onu? Vurmuşam, ha. Niyə, nə üstə vurmuşsan? Əməlli döymüşsən, yoxsa elə belə? Ya, hələ belə, bir dənə iki nəşirdə vurmuşam, yox. Yox, hələ belə. Peki, ona görə qorxur ki, gəlsə döyərsən onu. Evdən çıxmışsınam, bir dənə də zavrum mənim. Sən bilə-bilə ki, onun ruhi problemi var. Sən onu niyə döyürsən, bilirsən ki, adamın ruhi problemi var, evdən çıxıbdı da, yəni bu problem. Hələ kimi hiç vurmamışam, hələ belə yüngülvarı vurmuşam mənim. Amma indi deyir ki, qorxuram. Olmaz axı, biz şiddətə qarşıq, ümumiyyət adama şiddət göstərmək. Ətib sonra, yüngülvarı vurmaq. İndi artıq xaricilənlər, İki dəfə mənim həmin uşağım, dövlətdə olan uşağım iki dəfə ürəyindən əməliyyat keçirib. Heç birində ananın xəbəri olmayıb, özüm gedmişəm, uşağımı yanında yatmışam, özüm eləmişəm. Ana da zəng eləmişəm ki, uşağın ölümlə bərabərdir. Bəs yaxşı, onda niyə bundan barışmaq istəyirsən ki sən? Yox, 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 yoxdur. Hə? Bəli, özüm istəyirəm, ailəmdir, istəmirəm. Başqasının belə dünya maralı olsun, qızıl da gətirib versələr istəmirəm, mənim ancaq üz ailəm. Məhzəbənin şəkili var yaxşı səndə? Vermişəm. O yararsızdır, o yararsızdır. Yox, belə yox. Bu ayın ikisinə qədər danışırdın. Bəs yaxşı, Məhbubə, məni belə sevmirsən, bundan bir şəklin yoxdur, romantik bir qədər şeylər deyirsən. Girib olan hamısın.
Neyiniyib? Girib bir dedi ki daim girdi mən burada. Neyiniyib? Girib atıb. Girib nədir? Tullayıb da. Ha, girib. Ha, girib deyir mən deyim, girib nədir? Gələr, gələr, eşidirsən məhbubəm. Məhbubəm. Lay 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 məhbubəm. Görsün sən üçün yazılıbı bir qazan. Bütün hər şeyini bağışlamaya hazıram. Onun yolunda canımı başımı qurban verməyə hazıram. Süleyman səni sevir məhbubəm. Burası istəmirəm, balam, xəstə balam orada gözə yaşlı qalsın. Ürəyini qırma da onun, əgər baxırsan sən ona. Sən kağızı cirmisən, heç olmasa ürəyini cirmə. Demişəm, mənim üçün. Olar olsa olacaq, olmasa mən həyatda yaşamayacağım. Ay, mənim babam ailem yoxdursa, mən istəmirəm. Yaşamayacağım deyə qəst eləyərsən, o biraz yaxşı iş deyil. Bugünkü gündə mən qazancımı... Yaşamayacağım. Onu deyirdim axı bir ya. Keçən ay, 6-cı ayın 24-25-i mən onunla danışanda, mən ona pul yolladım. Otur, otur. Sən özünü burada belə ideal göstərmə, otur. Kostümü da giyib gəlmirsən, heç də ideal deyilsən. Yox. Zəncirə kim bağlamışdı məhbubəni? Nəyə? Zəncirə. Mənim yalan söhbətdir. Zəncirə. Vallahi yalan söhbət. Yalan demə, düzünü Vallahi de. Yalan söhbət. Düzünü de. Tövbə yalan söhbət. Tövbə demə, Allah'a and içmə günah. Adamı zəncirə. Bütün qonşular zəhvurur deyir hamısı. Deyirəm ki, yalan söhbətdir. Niyə yalandı? Zəncir söhbətinin niyə yalan olmalıdır ki? Bütün qonşuların yığır deyir ki, adam deyir özünü elə göstərdiyinə baxma, arvadını zəncirləyir evdə. Nə zəncirləyir? Necə zəncirləyir? Polisə gedib heç bir sübutu yox bunun. Polisə yazmışdı mı zəncirləməyə? Bəli, bəli. Ay, mən hardan bilirəm bəs? Ya, olmayıb axı mənim. Olmayıb axı. Olubsa mən neçə bugünkü gündür bayırdayam? Niyə bayırdayam? Niyə cəzamı çəkməmişəm? Yox, iki gündür. Görsən, nətər düzəldi, söndü özü, özü oldu bax. İləməmişəm. İləsəm deyənəm, iləmişəm. Bir yaxud gördün, dedim ki... Eləməsən, arvadın niyə gedib polisə yazıbdı ki, məni zəncirləyibdi? Ay, müəllim, o bir məndən yox, onun neçədən şikayətlər deyib. Adam kaçmamaqdan ötürü zəncirləyirlər adamı. Bəlkə bu onu belə fikir etsin. Adam yox, heç Allahın qapısını kilitləməmişəm mən onu. Xeyr, sən eləməsən deməzlər. Ayın 5-i, bu keçən ayın 5-i, mən qusarda olmuşam. İşimdə anca girmişəm. Gəlmişəm evdə, anamın yanında 85 yaşında anam... Bəli, anamın yanında qoyub onu, anamın gözü ya görmür ya qulaqla eşitmir, 85 yaşında arvadın. Anamın tək tənə qoyub evə içində çıxmışım gedib. Gəlmirəm ayım amam. Məhbubə hanı? Yo, yaşdan məsələ deyil. Əzizim, sən o qadını, sən o qadına işgəncə verməsən, o qadın aylarla, illərlə qaçıb çıxıb getməz və sənə qayıdıb deməz ki, dilindən iltizam verəcəksən ki, mənə heç nə eləməyəcəksən, mən onda qayıdacam. Mənə bax, sən deyir cinzad çıxardırsan, hə? Şamzad yandırırsan, cinzad çıxardırsan, nə bilim? Elə hokkalar çıxardırsan, nə qarırsan belə? Vardır bu cin, kimdən çıxır, vardır kimdən çıxardır? Qorxuluq zad götürürsən, hə? Qorxuluq, yəni qorxuluq nə? Mikrofona danış. Qorxuluq nədir bir ya? Nətər götürürsən qorxuluq? Qorxuluq nədir bir ya? Adam sənin özü görəndə qorxursan, qorxuluq nətər götürəsən? Sağlıq oğlum! Sağlıq! Xeyr, adam səni görəndə. Adam səni görəndə qorxursan. Cin çıxartma, bu cin kimdən çıxartmışam. Cinin başını bırax, sən mənə də görüm qorxuluğu nətər götürürsən. Onunla duzdan. Onunla duzla, nətər edirsən onu? Heç nə, onunla duzu da o, çirkmişəm divara. Onu da böyüklərimizdən yükləmişim. Nətər edirsən ki, nə qarsan? Prosesi dedi mənə, qorxuluğu nətər götürsən? Duz da giyir, duzlu su ilədən təvan qızın çirkmişəm mən. Aha, mikrofona danış. Uşaq, mikrofona danış. Uşağı tuturam üzünə təvanı, duzlu suunu çirpirəm bura. Hə, nə olur onda? Ora çirpirəm, onudakı divara, köncə, dörd, onu, un. Unu. Bəli, bəli. Un bərəkətdə onu divara nətər çırpırsan? Tuturdu orada. Nətər tutur? Hə, suya. Yapışır divara. Divara suyu çırpır, üstündən də unu çırpır. Yox, yox, tək, yalqız. Aboya. Heç aboya dedim, unu. İndi mənim qorxuluğumu çıxarda bilərsən, hə? Mənim səndə nədən qorxmuşsun, maşallah. Mən səndən qorxmuşam, səndən. İçəri girəndən mən səndən qorxmuşam. Qorxumdan belə deyək də, belə sarsıldım belə. Hə? Ümumiyyətlə belə şeylərə inanırsınız siz, duz çırpmaq zat belə şeylər, hə? Nə olur ki onda, məsələn, duzu çırptın orada nə əmələ gəlir, nə baş verir? Qorxum almaq üçün, də o başqa... Yox, o niyə də, duzunla suyu qarışdırdın, isti tabanı qoydun? Mənası, hə, qorxum nədən qorxum, o düşür. Şəkili çıxır orada. Hə, hə, bəli. İndi biz tavada eləsək, sənin şəklin düşə bilər ora.
Qulaz, qorxuluğu neçəyə götürürsən? Nə qeyim, mən pulunu almamışam. Nə verirlər, verirlər. Mən heç pul almamışam. Elə adam olub ki, almamışam da mən. Deməmişəm da. İndi kim nə qoyub, nə edib, heç. Amma mən belə çıxıb gedib, ay mən bu qeymət alacağım, qapıma gəlsin. Onda mən hər adam ki, yox. Özünkülərsən. Bəli, özümki kim. Özünkülərdən kimlər qorxub ki, ən pis qorxan kim? Məsələn, bax, öz uşağımdır. Qorxum, mən uşağı heç vaxt mən qorxuya aparmamışam, ya çipi də aparmamışam. Mən çipçi, adi Allahın çipçisini aparmamışam. Öz çöpü də çıxardısan? Yox, yox. Yəni, çöpə inanmıram mən. Hə, bəs nə edirsən? Ne qorxulu özümü almışam. Deyək, xəyam həkim gəlsin, qorxuluğunu götür ki, götürə bilərsən. Ondan sonra, məsələn, mənə yad adam ki, məsələn, gedim yad adam ki, nəsə qorxuluğu alalım, nəsə pulunu, nəsə iş görüm. Bəs sən nəylə dolanırsan, nəylə yaşayırsan? Demədim, bir yaxud dedim, axı Zavur müəllim ki, mən Xaçmazdan Aleyseyevqada işləyirəm bir dəqiqə, Aleyseyevqa kəndində. Xaçmazdan Aleyseyevqa kəndində. Nə kəndi? Aleyseyevqa. Çay kənarı deyirlər, indi tez aldım. Hə, çay kənarı kəndində işləyirsən, nə işləyirsən orada? Bağda. Nə bağında? Gilas. Gilas yığırsan? Bəli. Gilas da ondan sonra abrəsində. Fərhəli gilas yığırsan. Ondan sonra gilasdan sonra şaptalısı var. Şaptalısından sonra armudu, alması. Bağbandır da bağban. Sezon gəlir. Ay yox, təkcə bağbanlıq eləmir. Deyirəm Şamzad yandırır eləyir. Ay müəllim, sən Allah harda deyir o? Sən meyit də yiyorsan? Estağfurullah. Onun mən bir daha girib bilmərəm. Onu dolar. Qulaq as, diri adamları kəfənləyirmişsən. O nədir? Estağfurullah. Ay müəllim, gəlsin görə bu biri kimdir o mən? Valla yazırlar, mən ağzımdan demirəm. Bütün kənd yazır ki, birinci nüqədədən bəri hamı yazır ki, o diri diri adamları kəfənləyir. Nəsə qorxuluq çıxardır, nəsə eləyir. Mən görməmişim. Bəlkə kimsə görür. İndi qoşaq efirə qoy danışsın da. Qoşun görürüm sənlə. Adam niyə deyir kəfənləyirsən ki sən? Mənim kimdir o? Yox o nə deməkdir ki? Mənə bir dənə başa sal. Bilmirəm axı. Nə deyim Zavur müəllim. Bəlkə belə ritual zad edirsən diri diri kəfənləmək. Ay Zavur müəllim bu eləmədiyim şey mən nətərdim ki bunu eləmişəm. Bu elədiyim adam kimdir? Həmin adam zəng edir. Ay qardaş eləməsən bu kənd bütün kənd ayağa qalxıb deyir ki burada gəlir ki adamları kəfənləyir, onu eləyir bunu. Mikrofona danışdı, niyə ki, nə var? Yox, sən axı deyirlər, ay eləyirsən bunların hamısını. Mikrofona. Hansı verilişə çıxmış? Nəsə var ki deyirlər də, olmayan yerdən nə deyə bilərlər ki, nəsə eləmirsən deyirlər. 7 rayon polisini gəzmirsən. Mikrofona danış da, niyə? Da, bəh, Məhbubə dəli olmasın, neynəsin? Bəlkə də evdə küf eləmirsən, qorxub da azar. Mikrofona. 2006'dır mən var idim. Yox, da bu başıb getmiş adamı sən neynirsən ki, niyə təkrar gətirirsən? Şamı yandır ben? Gəlsin də. Ay, mən. Yox, niyə istəyən onu dala qayıtmağını? Ay, mənim ailəm necə neyə? Sevirsən sən mən? Bəli, onun istədiyim kimi. Ay, yox. Valla istəmişəm mənim. Allah mən bunu istəmişəm. Bax, bütün nəslim hamısı, qardaşım bir yandan, bacım bir yandan ki, uzaqlaş. Və deyirlər ki, bütün, alo. Uzaqlaş. Alo. Alo, salam əleyküm, canım abi. Salam əleyküm. Qardaş, bu kişini tanıyırsan? Bu kişini tanıyırsan, Süleymanı? Mənim yadaşa zar məlimdir. Bəli, bəli. Hə, çox gözəl, bənim külüm. Necə sözüm? Mən yaxşıyam, mən bunu bir tanımaq istəyirəm. Görün, bunu hardan tanıyırsan, nətər tanıyırsan, nətər adamdır. Bu, kəfən zad eləyir bu, nə qarır? Alo. Ya, telefonu bir doğru dürüst qoşun, Nefirədə. Qoy qoşulsun, görək nə istəyir də. Yəni, nədir, nə məsələdir, nə olubdur ki? Problem yoxdur, qoşulsunlar. Hə. Bəs sənin qardaşın, bacın var? Bəli. Harada yaşayırlar? Bacım hərəsi bir yandadır, 7 bacı yox. Hə. 3 qardaş o. 7 bacısız, hə. 3 qardaş. Qardaşım biri, bir bacım, bir qardaşım rəhmət eləyir. Aha. Bir kiçik qardaşım, məndən kiçik qardaşım Qubadadır. Bacım da həmdir ki, ailəlidir. Kiçik idi ki, sən niyə bu problemlərdəsən? Gündə sənin qapına niyə polis gəlir? Gündə bir dənə xanım gəlir deyir evə, bir polis gəlir, qırğın düşür, aləm dəyər bir-birinə. Mən heç, mən yoldaşım
evde olandan olanı yol evde oluram. Ben bana ayın 5'inden, keçen ayın 5'inden, günüm bugününle kim ben evde deyim. Mezarda kalırsan. Kimle maalesef evde kalıram. Maalesef evde kimse evinde kalırsan. Bəli, bəli, orada işliyle burada kalıram. Ondan sonra keçen il, 2022 ilinci ilin oktyabrın ayının, sizde belki varamsa bilmirəm, oktyabrın birinde sizin verilişli olmuşam. Sen bize gelmişsin. Bəli. Deyirəm de seni haradansa tanıyorum. Bəli, gelmişim. Yani Məhbubə ilə bağlı gelmişim. Onda da yok idi Məhbubə. Onda idi de. Vaxtdan qorxmusan da zaten, qorxulur. Ondan bu yana mən Xaçmazdayam. Xaçmazda işləyirəm. Qalaqan kəndində işləmişəm may ayına kimi. Mart, aprel, may ayına kimi. Mən Qalaqanda işləmişəm. Nətər olub mənim önümdə adam gələr. Mən evə gəlmişəm may ayının 24-dən sonra ta keçən ayın 5-inə kimi. Ondan sonra mən kənddə yoxam. Yoldaşımla baxdılmışım evdə. Ondan sonra mən evdə yoxam. Mənə getmirsən ki evə? Mənim getmirsən deyəndə ki, bilirəm, təkim. Mən orada yemeye gitmeyeyim. Ama orada biraz, mən ne bilmem, işlemek istemiyorum da, mən kent işlemiyorum. Ne teyirin kent işlemiyorum? Üst kentim işlemek, ne teşlemek istemiyorum mənim, kıymet vermeyeyim de. Bizim kentte sadece, fəhliye kıymet vermeyeyim de. Aha. Deyirsən ki, bunun kıymeti budur, 50 kapıyı yiyeceğim kilası, giriyor 30 kapıydan, girersen yiyeyim, yiyeyim, çıx. Bütün kentte böyle deyirler sana karşı. Yok, yok, yok. Emin ol, mənim üst kentimden gidiyorsun. Yok, senin üst kentin sana karşı niye elədi ki? Bilmirəm, mən burası bile sənə tərdim. Hər bir vətəndaşın üzü hukuku var. Hukuku var. Hukuku var da, hukukun tələb demək. Doğru bugünkü gündə, mən belə bir xəsiyyətim var. Mənə iğnə batırmam. Bütün kənd sənə iğnə batırır. Məsələm deyirəm. Sən bütün kənddə şam yandıra bilirsən, cəmaat sənə iğnə batırmaz. Yəni, bilirsən, məni gözü İminu nügəddən getirir. Niyə? Ona görə ki, mənim adımı qoyublar. Bütün nügədini sənin gözün görür. Ya, mənim adımı qoyublar demək o, işverən. Aha. Mən iş verədəm, demək oyam, yazanam, tuzanam. Aha. Amma bilmirəm ki, bu demək alıq olayım, iş verənli olayım, kim eləmişəm? Aha. Kim ki eləmişəm? Hansı polisə iş vermişəm? Heç vaxt yazmırsan sən. Yazmışam, yüz haqqım ki, deyə uşağımı görürsən, araşdırılıb polisdən, baxılıb, görülüb, deyilənlər, subut yoxdur. Neçə dəfə polisdə olmuşsan sən, belə neçə dəfə polisdə olmuşsan? Polisim hər dəfə işim düşüb polisə gitmişəm. Niyə? Mənim işim niyə düşmür? Mən oturmuşam burada, heç vaxt polisə getmirəm. Sənin işin niyə polisə düşür hər dəqiqə? Şu da aymadım. Niye de? Neyle bağlı? Bu yoldaşımla bağlı. Onu bildi. Sonra? Ha, ondan sonra hiç ne? Kent cemaatinden yazdırsan. Ne için yazın? Kent cemaati benden neyini yiyeyim? Bəs ne deyirsən ki, mən nügədi kendine belə helə falan? Mənə sataşmadım. Satışanda ha. Ha, kim sataşıb ki sadə görə helə? Belə ki, heç kim. Mənə bir daha kentdən heç kimlə problemim yoxdur. Bəs ne deyirsən ki, o kendi haqqında ne helə danışsan onda? Bilirsən, mənim. Belə problemim yoxdur. Bir iki dəfə də düşüb problemim kentdə. Davam düşüb. Kimlə? Ne olup da məlim? Ne üstünde olubdu? Hele böyle dava üstünde. Biri ne üstünde? Ne üstünde? Alo, Zahru məlim, salam, əleyküm. Əleyküm əsalam, əleyküm əsalam. Mən Xaçmazın kəndində oluram. Aha. Bu Süleyman var, maşinlik. Oradan çıxarmış sən Allah, bütün qıcıq verir adama. O atan kim biri cəmaatı qızların Allah'ta, onların mafiyalar var. Mafiyası mı? Sən mafiya babasısın. Mafiya kimdir? Siz kimsiniz xanım? Bilmək olar, mən sizi tanımıram. Siz məni nə tanıya bilərsiniz? Kembo olun, mən Qobada siz xatmasın. Anası yaşındakı nə birinə yaşayır, sonra bacısına... Həyatımda ilk dəfə ki, mafiya babası ilə yan-yana oturmuşam. Bunlar bilirsən, pis çıxar efrünə mundarı. Nə dedin anam, nə dedin, orasını eşitmədin. Zahar müəllim, sizə hörmətim var. Bu Süleyman var, çox belə pis adamdır, mundar, avara, onların... Güclü belə avara adamları var, xonçalar da gəlirlər, elçi kimi cəmaatı qızların allatırlar. Bak, özündən soruş, Ayşəni, Frəngizi tanıyır, anası yaşındadır, allatır onları. Ayşə, Frəngiz kimdir xanım? Neyini balım? Mən Quba vətəndaşı, siz Xaçmaz vətəndaşı, siz mənə artıq biz Azərbaycan vətəndaşı, Quban vətəndaşı, Xaçmaz vətəndaşı olur, orada yaşayan adamlar olur. Gül kimi qızı sən harama çıxartdın, apardın. Pis pis adamları içinə saldın, qızın həyatını heç elədin sən. Nə danışırsınız siz? Allah haqqı, zar məlim, çıxar onu efiründən, umundarı, avaranı. Siz kimin həyatını məhv edib, Məhbubənin? Yo, nə Məhbubə? Mənim ən yaxın qohumum var, mənim yoldaşımın əmisinin nəvəsi gül kimi qızdır. Aldı o üzərinə oxşayan 3-4 dənə qadını elçi adına. Bir dəqiqə Süleyman. Süleyman, səni avtovağzalda mən hələ yoldaşımın əmrisi nəvəsinə görə səni mən nələr dedim avtovağzalda, Xaçmazda, Lezgilər magazinində qabağında sövdüm səni, yadındadır, filan. Adı nə idi? İndi o
ərə gidib o. Bir kim uşaq, uşaq gəldi, bunu necə aldatdı? Qonşu alma bağına gidə. O da deyib qız özünü alırdı. O da deyib ki, bizə qonşuda yaxşı bir qız vardı. Belə səliqəli, qışı. İnan bu qoya bacısıdır, gəlinləridir. Demək çələ dedə gəlmiş. Bunların mafiyaları var, avaralar. Deməli, belə gəlirlər, xonça ilə, zadla, qızı alırlar. Yadındadır, səni mən necə sözdüm aslamaqda? Firəngizlə, Alver, Fırat, Pamir, Fiyar götürdü. Bu qadın səni tanıdır. Mənim adım Esmira. Esmira'nı tanıyırsan? Esmira mənim indi eşitim. Mən Esmira indi eşitirəm. Üzü təmin olma kaçmazdan. Yadındadır, Tahir'in evine elçi gəlmişdin. Kimin? Tahir'in evine elçi gəlmişdin. Tahir'i zaten tanımıram. Siz yağını belə bir çıxır ki, belə çıxır ki, zavrum mənim. Bu görə nə deyil? Bu beni tanıyan adamlardır. Ulan Məhbubəni siz sənə tanımıram. Mən taksı üzü həyatımızın içində bir qadından danışıram. Mənim yoldaşımın ənisi nəvəsidir. Ay balam, gəl. Sən mən yap tuta əmvi nəvəsi aldım. Hara apardın bu əmvi nəvəsin? Azərbaycanda alıb çıxayım yanı. Mən tanımasam sizin efirinizə bir dəfə mən zəng eləyərdim də. Keçən dəfə də o sizin efirə gələndə mən sizə zəng elədim. Telefonu götürmədilər. Mənə bax Süleyman, Aşəni Firəngizi tanımırsa sən. Aşə Firəngiz kimdir? Qızı da var, sən invalid qızına baxırdın yer düzdə. Bu neçədən arvad alıbdı? Aa, bu üç arvad var be, gel bunların mafiyası var, zarim əlim. Zarim əlim, Allah haqqı. Bana əziz Allahımız adım, mən yalan... Mən üzr istəyirəm, mən bir şeyi dəqiqləşdirmək istəyirəm, Esmira xanım. Esmira xanım, mən bir şeyi dəqiqləşdirmək istəyirəm. Deməli, bu neyir? Gelir özü üçün mü arvad istəyir, yoxsa başqaları üçün elçi düşürlər? Özü üçün, cadugadır, bu mollalardadır. Esmira xanım, ne şəxsən yoldaşım, ne yanındadır yoldaşım da. Yoldaşımla xaçımıza gidəndə yoldaşım belə-belədir. Esə, Süleymana bax. Kukla kimi kız bunun kolunda. Bu gidi mollalardadır. Mollalardadır. Gidiyor cemaati. Bunların mafiyası var. Bakıcılık edilir. Kentlere düşür bakıcıdır kuya bu. Bəs yaxşı, o kızı alandan sonra ne edirlər bunlar? Yani başka bir çevreyə mi salır? Pis bir, özür istəyirəm. Pis yollara salırlar. Aydındır, aydındır, aydındır. Pis yollara salırlar. Kusarda bunların... Qusarda bunların yuvaları var. Sən də üzr istəyirəm. Aydındır, aydındır, aydındır. Başa düşdü. Qusar eşitməmsən. Gidib cəmaatın cilasını... Mikrofonu bura tut danış. Mən indi eşitdim ki, qusarda bunların yuvası var, nə bilim, neyi var, yuva nədir? Sən ümumiyyətlə nə işlə məşğulsan və bir şey? Mən üzüm fəhlə işləyirəm. Yox, bunlar nə söhbətlərdir? Bunlar nə deməkdir? Mənim xəbərim yoxdur bunlar var. Bir dəl ufaqdır ki, sənətlər sıbıtlar yaxşı, bir nəfər yalan desin, iki nəfər yalan desin, üç nəfər. Ay, mənim ki, əlində sıbıtlar sənətlər var. Baxın sənətləri də. Nə sənətə? Hadi sıbıtlar var da, həmin baba belə zənglərə görə. Baba belə bir zənglərə görə. Bəl, belə bir şeylərə görə. Elə bir tənə zənglər gəldi Efirə, Efirə. Gidək gəlir şey varsa o cəza çəkməlidir. Cəzasına çəkməlidir. Niyə çəkmədim cəzamı? Niyə cəzamı çəkmədim? Baxıldı, gördü, heç bir şey yoxdur. Burası mən öz kişiliyimə, öz vətəndaşlığıma sözü bilmədim. Elə şeylər var ki, məsələn, deyək ki, orada cinayət tərkibi olmur ki, adam getməsən elçi... Uşaq diləndirmişəmsə, uşaq öldürmüşəmsə, öldürməklə bağlı. Elə şeylər də var. Elə şeylər gəldi də, Efirə zənglər ki, mən uşaq öldürüb bastırmışam, mən qadını alıb satıram, göyə öz uşağımı, rəhmətə gidən uşağımı. Sən öldürmüsən? Güyə də, öldü, heytdə bastırmışam. Dedim, uşağım ölüb xəstəxanada. Uşaq Allahın xəstəsidir. Üç aylıq uşaqdır, xəstəxanada ölüb, getirib yoğulub, kəfənlənib, dəfin olunub mallanan. Atam ayağım altında, qəbir sandıqda. Gəldi polisə, baxdı, gördü ki, doğrudan. Dedi, uşaq yarılacaq. Çıxməlidir. Dedim, xeyr, mənim uşağım çıxmayacaq. Nəyə? Dedi, ekspertizə. Dedim, ekspertizə bir dəfə olur, iki dəfə. Dedi, bir dəfə. Dedim, 2013-də uşağım ekspertizə olub. Xaçmaz rayon prokurorluğunda. İşdə oradadır. Aydındır, yox, mən onunla bağlı demirəm, hər halda o araşdırılıbdır. Amma bu qadınları getmək, almaq, gətirmək... Heç bir sıbıt yoxdur, heç bir sıbıt yoxdur, hara bağmışam, harada olmuşam, nətər olmuşam. Mənim iki dənə ailəm olub həyatımda, iki dənə ailəm, ikisi də mənim atama evində olub.
Heç birinə mən oxunç aparmam. Birinci xanımınla münasibətin nətərdi? Danışıram bugünkü gündə. Hə? Ailəsinə də danışıram, amma onun üstündə cəza da çəkmişəm. Birinci yoldaşımın görə bıçaqlanmışdım onu. Sən bıçaqlanmışdın? Bəli. Birinci yoldaşımın ailəsini bıçaqlamışdım. O da uşağıma görə. Hansı ailəsini? Bu gidməyib, ailə qurmayıb. Birinci yoldaşım. Ərni. Niyə? Uşağım zəng elədi ki, ata məni düğür, yoldaşım bir yandan, uşağı bir yandan. Hə. Onda elə məhbubun da mən Seyzəndə işləyirdim. Seyzənin Ardaran kəndində. Zəng elədi ki, ata məni plankes düğür, ata məni Elşən düğür, adı Elşəndir. Məni düğür, plan deyil, işkəncələr verir. Demə, ay bala, nə deyirsən, mənə ata deyil. Gəldim, deyim, Elşən, neçə dəfə lənə sutka verildi ona. Axırıncı dəfə də polisə dedim ki, müəllim, mən və utanan adam kişiliyimə sığışdıra bilməm. Nə qədər mən 100 kilo yığım, nə qədər sizə məlumat verim ki, mənim uşağımı bəlli, mənim uşağımı bəlli. Məhbubə, Raziyə. Raziyə kimdir? Məhbub, Məsumə. Məsumə. Məsumə, Məhbubə. Ayşə Firəngiz. Ayşə Firəngiz kimdir? Bilmirəm. Təravət də var. Təravət qardaşımın yoldaşıdır. Hə. Bəs bu adları kim deyir? Ardan deyirlər. Yazırlar, onları deyirəm. Mənə yazırlar. O efirdə də gəlmiş. Mənə bəh gəlmirək sənin kimi. Mənə yox, yox, o mesaj gəldi. O bir verilişə də çıxandı gəldi də. Məlim, nə oldu? Neçin sübut tapılmadı? Deyirəm, sən nətər vaxt tapırsan bunların hamısına? Məlim, nəyi vaxt tapıram? Hə? Mən yenə deyirəm, məlim, bax, efirdən sonra sizin verilişə gəlir. Buradan çıxan kimi gəlir bizdən şikayət verəsən. Yox, de gün verəsən, yoxsa. O biri verilişdən çıxıb sizə gələnə can Bakı şəhərində işləmişəm. Kimi yanında işləmişəm. Mən əminəm ki, sən buradan çıxan sonra gəlir bizdən də şikayət verəcəksən ki, orada mənim haqqımda belə dedilər, elə dedilər. Neç verirəm? Neç verirəm, məlim? Doğrudan. Məlim, ona görə ki, mən öyrəşmişəm, mən narahat olma, get ver. Yəni, problem yoxdur, verin geçsin. Ay, məlim, neç verirəm? Yox, mən demirəm ki, belədir. Bax, mən demirəm belədir. Deyirlər ki, belə şeylər var, mən də səndən soruşuram. Ay, müəllim. Bax, bir dənə. Hətta mən səndən soruşuram, sən də cavab ver. Mən zəng eləmişəm Süleymanam. Bu adresində Süleyman hardandır, kimdir, nəçidir? Duracaq biri zəng eləyəcək mənim kəlkim adından. Biri zəng eləyib. İkinci mən demirəm ki, zəhvuranlar düzdür. Bir dənə sən dayan. Qulaq as, qulaq as. Qulaq as, bir saniyə. Əvvəla mən demirəm ki, o zəhvuranlar düz deyir. Deyirəm belə-belə şeylər deyirlər. Düzdür yoxsa düz deyil? Deyirəm düz deyil. Ay, sağ ol, ha. Biri zəng eləyib. Məhbubiyyə səslən yaxşı. Məhbubə heç nə, məhbubdan xahiş edirəm. Xahiş edirəm, balamıza xətirən, bir balamıza görə qayıtsın. Qayıtıb gəlsin. Mən pisəm. O mənim bir, mən də onun ikinci ailəsiyəm. Məndən qabaq ailəli olub. Uşağı olub səndən qabaq? Bəli, 4 dənə uşaq atıb məndən qabaq o. Atıb? Əgər mən pisəmsə, atıb? Onları nə üçün? Onlar da pis oldu. Onlar sağdılar. Hamısı pis oldu. Sağdılar o uşaqlar. Bəli. Bir də axırıncı uşağı, 4-cü uşağı mənim. Mən pis olsaydım, səndən qabaq 3 uşağı var ailəsində. 4 uşağı var məndən qabaq. 4 uşağı hardadır onun? 3-ü atasındadır, 3 oğlan uşağı. Qardaşınla bıçaqlaşman olub aranda? Mənim? Hə. Bəli. Bəli. Telefonlarımız dayanmır sənlə bağlı. Yəni, inandırıcı şeylər də var, inanmadığım şeylər də var. Mən hər deyilən sözə inanan adam deyiləm. Bax, mən danışım, bitirim sözümü. Mən hər deyilən sözə inanmaram. Mənə sübut lazımdır ki, gözümün qabağında sübut olsun. Fakt. Adama çox şey deyə bilərlər. Sənin haqqında çox şey danışa bilərlər, çox şey deyə bilərlər. Mənim də haqqımda, hamı haqqında. Bəli, sübut lazımdır. Ortadakı, bax, bu faktdır. Bax, əlimdə video görüntü var. Bax, döyür, bax, vurur, bax, sındırır, bax, qırır, bax, yıxır, bax, döyür, bax, nəsə deyir. Hamısı yazılır. Bəli, açsınlar, mən onu görüm və göstərim. Çox xahiş edirəm. İndi danışacağıq biz.